Üzvü alemde mevcut olan istenilen popülasyonun arazisi ve miktarcı ölçüsü daim değişilir. Bu cür değişilme biyotik ve abiyotik amillerin tesiri altında baş verir. 1905 yılda Çitverikov her bir popülasyon dahilinde fertlerin miktarının vaktaşırı değişilmesini müeyyen etmiştir. O bu hadisenin tekamül ehemmiyetini yüksek kıymetlendirmiştir. Çitverikov fertlerin miktarının popülasyonda müxtelif vaxtlarda tereddüt etmesini hayat dalgası adlandırmıştır. Bu mühim hadisenin bir tekamül amili kimi büyük rol oynadığı müeyyen edilmiştir. Təbiyyatda istənilən populasiyada uzun veya kısa müddətdə fərdlərin yüksək sıxlığı saxlanılır. Populasiyada fərdlərin sayının həddindən çox olmaması yaşamaq uğrunda mübarizədə təbii seçmə tərəfindən tənzimlənir. Populasiyalarda fərdlərin miqdarı bəzi hallarda kəskin değişilir. İngiltərənin Cənub-Qərb sahilinin kiçik adalarının birində vəhşi halda ada dovşanı populasiyası yaşayır. Həmin ada dovşanların miqdarı qıda bol olan illərdə maksimum artır. Nəticədə payız gəldikdə onların ümumi sayı 10 min başa çatır. Lakin soyuq və qıda az olduqda fərdlərin miqdarı 100-ə qədər azalır. Populasiyalarda fərdlərin miqdarının cücülər arasında da kəskin mövsümü dəyişilmələrə uğraması müşahidə edilir. Təxmini hesablamalara görə milçək və ağcaqanat fərdlərinin sayı mövsümü olaraq 100 və milyon dəfə dəyişilə bilər. Populasiya dalgası təsadüfi, statistik, qeyri-istiqamətli təkamül amili olub, təkamül prosesi üçün material rolunu oynayır.